Heyo millet, kanalıma hoş geldiniz. Yine bir üz maskası eləmək qərarına gəldim. Deməli, özüm öz təcrübəmdən belə nəticəyə gəldim ki, sarı kök maskasının yuyulmağı çox çətindir. Və ola bilər ki, hansınızdasa, kimlərdəsə allergik reaksiya verər və ona görə də düyü unundan, yəni pirinç unu maskası eləmək qərarına gəldim və bu maskanın ən üstün cəhətlərindən biri odur ki, evdə tapılan məhsullardan sadəcə 2 ucuz qiymətli məhsuldan istifadə edirik və onu da deyim ki, mən ağırdıcı krem almışdım düz 55 manata və demək olar ki, eyni effekti verir. İndi biraz danışmaq istəyirəm maska haqqında. Maskanı ilk öncə onu deyim ki, ən azından effekt görmək üçün hardasa 3 həftə falan eləyin. Yəni bu da bir müalicədir. Normalda həkimə gedirsiniz, sizə müalicə proseduru yazır və hardasa bu bir kurs davam edir. Bu da elə bir şeydir. Üzlərimizi, dərimizi ümumiyyətcə müalicə edirik. Deyim ki, onu da bu maska tək üz üçün deyil. Bu maskanı dirsəklərinizə, dizlərinizə, qol altınıza vura bilərsiniz. Bircə bikini zonasına istifadə eləməyin. Başqa harda qaraltı, ləkə varsa o yerləri istifadə edə bilərsiniz. Ağardıcı və ləkə çıxarıcı maskadır. Onu da deyim ki, bu maskanın prişiklərə, sızanaqlara, sivilcələrə heç bir faydası yoxdur. Sadəcə olaraq rəng açıcı, ağardıcı, ləkə çıxarıcı özəlliyə malikdir. Ən azından 3 həftə, 4 həftə istifadə edin və həftədə 2, maksimum 3 dəfə istifadə etməyiniz kifayət edir. Çünki onsuz da üzümüzə başqa bir şeylər də eləyirik. Mən vlog paylaşacağım, yəqin ki bu videodan sonra. Orada başqa bir şeylər də eləmişəm, ona da baxarsınız. Yəni üz üçün qulluq vasitələrini göstərmişəm, ona da baxarsınız. Belə, ümid edirəm ki videonu bəyənərsiniz və hazırlanma qisminə keçirik. Ən əsas məsələ videonu bəyənməyiniz. Daha önəmlisi, ümid edirəm ki, maskanı eləyib faydasını görərsiniz. Bu, həqiqətən də məni çox sevindirər. Və əgər eləsəniz, müsbət nəticə alsanız və yaxud da əgər eləmişsinizsə daha öncə bu maskanı, aşağıda rəy yerinə yazsanız sevinərəm. Fikriniz mənim üçün çox maraqlıdır. İndi keçək maskanın hazırlanmağına. Hazırlayaq, tətbiq eləyək, görək necə olur. Deməli, bu maskada ölçüyə ehtiyac yoxdur. Əsas odur ki, istədiyiniz qarışma alasınız. Deməli, faydalarına gəlsək, düyü unu dərinin əsasən rənginin açılmağına xidmət edir və eyni zamanda üzdəki günəş ləkələrini və digər yaranmış ləkələri, sızanaq ləkələrini aradan götürür. Eyni zamanda üzdəki yağlılığa da çox yaxşı təsir göstərir. Südün isə faydası ondan ibarətdir ki, qırışların yaranmasını gecikdirir, eyni zamanda dərinin elastikliyini artırır və dəri ləkələrini aradan qaldırmaq üçün çox faydalıdır və dərinin parlamasını, aydınlanmasını, rənginin ağarmasını təmin edir. Çalışmaq lazımdır ki, maskanı hazırlayanda metal qaşıqdan istifadə etməyəsiniz, amma məndə indi olmadığı üçün metal qaşıqdan istifadə edirəm və eyni zamanda tam hazırlanıb bitirdikdən sonra maskanı qolunuzun, biləyinizin dərisində, həssas dərdə test etməlisiniz ki, əgər allergik reaksiyanız varsa, qızarıqlıq yaranırsa, üzünüzə tətbiq etməyəsiniz. Belə, indi keçək maskamızın istifadəsinə. Deməli, yenə saç bandımız falan öz yerində və belə ona görə belə geyindim ki, boyun layihələrimə də istəyirəm tətbiq eləyəm, əgər çatsa. Bir dəfə eləyəndən sonra ölçünü özünüz biləcəksiniz. Başlayırıq yavaş. Göz altına yenə də deyirəm burun. Sonra. Və əgər üzünüzün rəngi çox açıqdırsa, yəni ağarmaq istəmirsinizsə, sadəcə olaraq ləkələrə eləmək istəyirsinizsə, ancaq ləkələrin üstünə vura bilərsiniz. Bu
eləyim. Allahım, üstümə düşüb damcı damcı. Deməli gözəl. Və təbii ki, boynuma da istifadə edəcəm. Dibində qalandan da ikinci qat, harada ləkələr çoxdursa ora yaya bilərsiniz. Əgər masaj üçün belə bir şeyləriniz varsa, bundan da istifadə edə bilərsiniz. İndi biraz da bununla masaj edəcəm. Vaku Elektronikistan deməli 8 mart ərəfəsində təsadüfən almaq istəyirdim. Dedim, qoy burdan soruşum da, bəlkə olar. Orada hər şey olur, 3-4 mərtəbə, 2-3 mərtəbədə. Yaxınlaşdım, soruşdum, güclə tapdılar, bunu verdilər. Və 29 manataydı normal qiyməti, bayrama görə düşmüşdü 19 manata. O vaxtdan bəri də işlədirəm. Özdə ki, yəni, enerji sərfiyyatı da az olur da, batareyka ilə işləyir və geç qutarır batareykası. Məsəl üçün, mikrofonumun batareykası çox tez bitir. Baxmayaraq ki, çox az işlədirəm, amma bunda əksinədir. İndi əlimdə qutaracaq. Nə qoraymış ondan? Məncə bu qədər yetər. İndi gedim əlimi yuyum, gözlüyüm. Bax, belə çıxır başlığı, bir necə başlığı. Gözlüyüm, üzüm də qurusun biraz, ondan sonra üzümü də yuyacağım. Nəyini görürsünüz, bilmirəm nə dərəcədə görsən yox. Düzdür, burada hələ də ləkələrim qalıbdır, bu dediyim ləkələr. Amma əgər birinci dəfə yuyanda, yəni effektin o dəqiqə hiss eləmək olur. İndi belə və maskanı tətbiq elədik, hazırlanmağın göstərdim, tətbiqini göstərdim. Həqiqətən də çox faydalı hesab edirəm. Çünki bir dəfə eləyin və görəcəksiniz ki, elə üzünüzü yuyanda görəcəksiniz ki, rəng tonu açılıbdır. Yəni, bu hiss olunur, açıqca hiss olunur və haradasa 2 həftədən sonra konkret, yəni özünüz əl çəkməyəcəksiniz bu maskadan. Onu da deyim ki, məsəl üçün, 4 həftə, 1 ay istifadə edirsinizsə, həftədə 2-3 dəfə müəyyən aralıq verin, sonra təkrar istifadə edə bilərsiniz. Yəni, çox da davamlı istifadə eləməyin. Və onu da deyim ki, ola bilər ki, məsəl üçün, konkret müalicə kursu kimi edirsiniz 3-4 həftə. Amma ondan sonra həftədə 1 dəfə özünüz üçün, evdə boş vaxtınızda, nə bilim, özünüzə baxım eləmək istəyən, həftədə bir dəfə falan da bu prosedur davam edə bilərsiniz. Ümid eləyirəm ki, eləyəcəksiniz və ümid eləyirəm ki, yararlı olacaq. Həqiqətən də çirkin qadın yoxdur, baxımlı qadın var. Düz mənə çirkin deyirlər. O heç Allah yaratdığıdır. Yəni, nə var ona şükür. Əsas odur, bütün əzalarımız yerindədir və yerində olmasa belə, əsas odur, həyatdayıq və bu həyatdayıqsa müəyyən bir missiya üçün gəlmişik və gəlin, missiyamız hər zaman müsbət olsun, hər zaman həyatımızda, ətrafımızda olan insanların həyatına gözəllik qataq, müsbət bir nəticə verən əməllər görək. Belə və mən də ümid eləyirəm ki, bu videomla birlikdə sizin həyatınıza, belə deyim, baxımınıza müsbət nəticə verəcək bir addım atmış oldum. Belə dostlar, videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə qədər hələlik.